Ben Berge, Azerbaycan'dakılar risksiz giyinirler. İki parça şey giyinip bir şalvar bir köyüne giyinip yani bunu moda adlandırırlar ama böyle değil. Qadınları düşünür yani. Məsələn, mən arzu tutanda deyirəm ki, nişəyə və qızlar baxacaq zatda verəm. Kişilərə daha ciddi münasibət var. Biz istəyirik ki, hər bir oğlan, kişi kimi geyinsin. Əvvəl daha çox tünd rənglərə üstünlük verirdilər. Amma indi, məsələn, gənclərdə fikir verir ki, artıq əlvan rənglərə də üstünlük verirlər. Məsələn, kişilər daha çox rəngarənglərə, açıq rənglərə daha çox üstünlük verir. O əvvəllər idi. Gənclər inkişaf edir, çox xarici geyimlərə baxırlar. Onlar da öz geyimlərində dəyişikliklər edirlər. Məsələn, dar, gödək, daha sonra dəmirli, cırıqlı. Bax, artıq son illərdə cavanlarımız bu yöntəmə daha çox gedir. Pisdir ki, bəzi zövqlə giyinən kişiləri onları biraz başqa cür başlayırlar baxmaq. Amma əslində bu zövq başqa şeydir, özü həyat görüntüsü başqa şeydir. Cavanlar amma cavan uşaqlar baxırsan ki, hə, dəbdə uyğun, çox gözəl giyinirlər, çox gözəl də görsənirlər. Özümə görə geyim sadə, özümə yaraşan bədən. Bir var moda ilə gedir, bədənə yaraşmır. Amma ki, nədənə də o moda olsun əynində. Amma yaraşmır, nə lazımdır, öz bədənində oturanı geyin. Hansı sənə yaraşır, öz bədənlə uyğun deyil. She's a Mona Lisa. Everyone's lining up to see her. Azərbaycan xanımlar çox gözəl xanımlardır. She's a Mona Lisa. Everyone's lining up to see her. There must be something bad features. You'll find the beauty goes much deeper. Once you get to Azərbaycanlı olaraq biz çox koloritli bir millətik. Biz rəngləri çox sevirik. Rəngləri sevməklə bərabər qara rəngi çox sevirik. Bizdə xanımlar elə başa düşürlər ki, onlar qara rəng geyinsələr, onların köklüyü, bədən ölçülərini itirə bilərlər. Amma bu yanlış fikirdir. Mən hər dəfə deyirəm ki, xanımlar bilin, qara rəng o demək deyil ki, sizin komplekslərini gizlədir. Açıq rəng ola bilər, açıq rəngdə elə bir forma seçmək lazımdır ki, o açıq rəngin içərində siz elə gözəl, yəni o komplekslərini gizlədə bilərsiniz. Əvvəl xanımlar çox elə bir ki, özünə baxmırdılar, amma indi daha çox elə bir ki, bədənlərə də fikir verirlər, geyimlərinə də, zövqlərinə də. Modanı izlə və özünə uyğun hərəkət elə. Bir ara var idi, xaç rəngi, qaysində roz rəng belə tükləri var idi, bütün qış yəni. Hamı şey kimi, ordu kimi keçirdi, eyni kurtka ilə falan. Yox, yaxşı deyil. Hamı şıq görsən, hara baxırsan eyni şeydir, eyni moda. Bir dənə kofta çıxır, baxırsan ki, hamı geyinir ona. Modanı izləmək çox gözəl bir şeydir. Ancaq insan birinci növbədə öz vücudunu tanımalıdır və öz tərzini tapmalıdır. Biz modana şey eləyirlər, bu il bunu geyiniz, gələn il bu dərdə deyil, asaq onda. Gərək, İli olmasın da geyimlər bizim. Tamam, yəni siz daxili aləminizdə uyğun olsun. İnsana geyim rahatlıq gətirməlidir. Onu incitməməlidir. Geyinirlər ağır korsetlər, incidirlər. Nədir ki, bunlar daha dəbli görsənsinlər. Dəbli izləmək yaxşıdır. Amma öz tərzini tapmaq, öz stilini tapmaq, bu ondan da yaxşıdır. Dəb xətirinə geyinmək məsələt görmək. Bizə modanı diktə eləyən ölkələr var ki, həmin bizim cavanlarımız da girirlər saytlərə, ilin hansı rənglərin dəbdə olmağını, hansı geyimlərin, hansı biçimlərin dəbdə olmağını izləyirlər. O dəbin arxasınca da qaçırlar. Hey, Bieber'ın özünə məxsus qəşəng tərzi var, nə bilim, məşhur modelim. Əslində, bəziləri Bella Hadid'in tərzini bəyənməsələr də mən çox bəyənirəm əslində, çünki tamamilə azad stildə giyinir, yəni boş paltarlar falan giyinir. Ali Akbar var, ən çox ona uyumlu giymək istəyirəm. Düzdür, modaya bir yön verənlərdən deyil, amma onların tərzini mən bəyənirəm nədənsə. Yəni, Gigi Hadid də buna daxil deyil. Xarici ölkələrdən çox təsirləndim. Milli modamız haqqında nədənsə heç düşünmürüm.
Biz Sovet post məkanında yaşadığımız üçün onlara uyğun geyimlər geyinmişik. Biz öz tariximizdən çox uzaqlaşmışıq. Özümüz nə isə istehsal eləmirik, nə isə kəşf eləmirik, həmişə başqalarından götürürük. Burada da nə olur? Artıq milli kimliyimizdə problemlər yaşanır. Bir misal çəkim. Bizim hal-hazırda keçirdiyimiz xınalar ki var. Yəqin ki, bir neçə il bundan öncə heç bir gəlində xına axşamları bu səviyyədə keçirilmirdi. Amma hal-hazırda xınalarımız, məsələn, milli geyimlərdə olur. Əslində, biz sirkələsək ki, baxsaq ki, o xınalarda, məsələn, giyinilən geyimlər bizim tarixi köklərimizdə olan geyimlərdir ki, o adət-ənənələr, o geyimlər bizim bu dövrümüzdə xınalarımızda əks olunur. Xınalarımızdan da əlavə, Novruz bayramlarımızda. Görürsünüz milli geyimlərimiz. Əslində, o bizim keçmiş geyimlərimizdir. Bir müddət, məsələn, o Sovet dövründə heç görürdünüz ki, milli geyimlər heç ortalığa çıxırdı, yox. Xınalar da normal şəkildə çəkilirdi. Heç bir xanım milli geyim geyinmirdi. Əslində, o milli geyim, hətta o milli geyimin üzərində olan o ornament naxışları bizim qədimdə olan naxışlarımızdır. Onlar ancaq xalça üzərində idi, amma indi isə geyimlərimizin üzərindədir. Öz milli modamızı dizayn edib, həm öz cəmiyyətimizdə, həm də dünyada tanıtmalıyıq, təbliğatına bağlıdır. Məşhur Azərbaycanlı dizayner Rüfət İsmailın Paris Dev həftəsində Azərbaycan xalçasılıq sənətinin bənzərsiz çalarlarını özündə əks etdirən sumaq kolleksiyasını təqdim etməsi dünyada böyük rezonans doğurur. Amma mən çox istəyərdim ki, biz tariximizi unutmayaq. Başqa ölkələrə nəzər salanda görürsən ki, onların geyimində hər hansı bir olan bir tarixi elementlər var. Mən də çox istəyərdim ki, bizim gənc modellər öz modellərində bizim bu tarixi elementlərdən istifadə eləsinlər. Biz tariximizə qayıdaq, özümüzə qayıdaq, öz keçmişimizə qayıdaq.